Qlobal səhiyyə böhranı fonunda peyvənd millətçiliyi narahatlıq doğurur. Bunu prezident İlham Əliyev iyulun 10-unda keçirilən Qoşulmama hərəkətinin xarici işlər nazirlərinin onlayn formatda aralıq konfransında video formatda çıxışında deyib. Azərbaycan ehtiyaclarından qat-qat artıq peyvənd tədarük edən bəzi ölkələrin davranışını ictimai şəkildə qınayıb. Bu günədək dünyada mövcud olan peyvəndlərin 82%-ndən çoxu zəngin dövlətlər tərəfindən alınıb. Az gəlirli ölkələrin payına düşən peyvənd həcmi isə yalnız 0.9% təşkil edir. Belə münasibət inkişaf etməkdə olan, xüsusilə də az inkişaf etmiş ölkələrin öz əhalisini qorumaq imkanına mane olur. Bu məsələyə münasibətdə Azərbaycan BMT-nin İnsan Hüquqları Şurasında Qoşulma Mərakəatı adından bütün ölkələrin peyvəndlərə bərabər və universal çıxışının təmin edilməsinə dair qətnamə irəli sürüb və həmin qətnamə cari ilin mart ayında ikidilli ilə qəbul edilib. Bununla yanaşı Biz hər fürsətdə inkişaf etmiş ölkələri və beynəlxalq donor təşkilatlarını inkişaf etməyədolan, xüsusilə də az inkişaf etmiş ölkələrə pandemiya ilə mübarizə sahəsində yardım etməyə çağırırıq.